vaxtınız xeyir olsun. İstəkli izləyicilər diqqət mərkəzindəsi, studiyada Nigar Sabirqızıdır. AŞPA Azərbaycan siyasi qalmaqalı ətrafında müzakirələr davam edir. Avropa təşkilatları ilə gərginlik nələrə səbəb olacaq və bundan sonra həmin təşkilatlarla münasibətlərimiz hansı istiqamətdə həyata keçiriləcək? Bu barədə Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvü Milletvəkili Erkin Qədirli ilə canlı yayımda müzakirə aparacaq. Hoş gəlmisiniz Erkin bəy, studiyamıza. Hoş gəldiniz. Erkin, siz artık bir neçə ildir Azərbaycanın AŞPA'da nümayəndə heyətinin üzvüsüz və son bu baş verənlərində birbaşa şahidisiniz. Mən istəyirəm bu sualdan başlayaq ki, siz və eləcə də digər nümayəndə heyətimizin digər üzvləri Bakıdan AŞPA toplantısına yola düşərkən təxmin edirdiniz mi AŞPA'da bu cür rəftarla qarşılanacağınızı? Təxmin yox, dəqiq bilirdik. Çünki bu artıq mən də demişəm, başqa həmkarlarımız da deyib. Ötən ilin oktyabr sesiyasında deməli, Azərbaycanla bağlı bir biabırçı bir qətnamə qəbul olunmuşdu. Bilirsiniz, 19 sentyabr əməliyyatından sonra baxmayaraq ki, prezident səviyyəsində Azərbaycan rəhbərliyindən dəfələrlə ermənilərin burada qalıb dinc yaşaya bilməsi üçün hər cür şəraitin yaradılmaz vədi verilməsinə baxmayaraq ermənilər getmək qərarını verdilər. Bunu da etnik təmizləmə kimi qələmə verənlər oldu. Qətnamədə etnik təmizləmə sözü yazılmasa da, çıxışlarda qətnaməni müdafiə edənlər əksəriyyət etnik təmizləmə sözünü dilə gətirdi ki, bu da faktik olaraq böhtandı. Və oradaca həmin o qətnamədə yazılmışdı ki, qış sesiyasında bununla bağlı başqa şeyləri, məhz bu qondarma etnik təmizləmə kontekstində Azərbaycan nümayəndə heyətinin səlahiyyətləri sorğulansın. Xatırladım ki, ondan da əvvəl yay sesiyasında Laçın koridoru ilə bağlı o da çox rəzil bir qətnamə idi. Azərbaycan orada yol kəsməkdə, erməniləri orada ərzaqsız və digər yaşayış üçün gərəkli deməli yalancı blokada belə dərman və s. kimi şeylərdən məhrum etdiyinə blokada bir sözlə göyə orada edirdi. Halbuki sizin də kanalınız dəfələrlə göstərilib, sizin də müxbirləriniz o sərhəd keçid məntəqəsindən, o cümlədən ermənilərin özlərindən də müsahibə çoxdur yayılıb. Yəni, Qarabağ ermənilər rahat gedib gələ bilirdi. Kimlər rahat gələ bilmirdi? Azərbaycana aid olmayan adamlar, Ermənistan vətəndaşları, ondan sonra xarici ölkələrin vətəndaşları, o cümlədən Beynəlxalq Qızıl Xaç Komitəsi ilə də yadınıza gəlir ki, heç xoşa gəlməyən bir kontekst yaranmışdı. Bakıda Beynəlxalq Qızıl Xaçın ofisi ola-ola nədənsə Yerevandan gəlirdi onların əməkdaşları ki, bizim hökumət də onu haqlı olaraq irad bildirmişdi ki, niyə Ermənistandan Qızıl Xaç gəlsin? Burada, özü buradakı ofis daha böyükdür və daha təcrübəlidir. Bütün bu argumentlərə baxmayaraq, yayda bax o qətnamə qəbul olundu. Və oktyabrda da ondan daha betəri. Orada da açıq yazmışdılar bəndlərin birində ki, yanvarda Azərbaycan nümayəndə heyətinin səlahiyyəti sorğulanacaq. Ekrem, siz qeyd etdiniz ki, artıq biz bilirdik, təxmin yox, dəqiq bilirdik ki, bu cür qərarla rastlaşa bilərik. Siz Bakıdan yola düşərkən, yəni bu nə soruşmaq istəyirəm, AŞPA-nın fəaliyyətində Azərbaycan nümayəndə heyətinin dayandırılması qərarını vermişdinizmi? Yəni siz deyərkən mən nümayəndə heyətinin bununla bağlı yoxsa qərar orada mı verildi? Nümayəndə heyətində hələ getməmişdən əvvəl bizim daxili müzakirəmiz oldu. Ki, ümumiyyətlə gedəkmi, getməyəkmi? Çünki fikirlər bölünmüşdü. Getməməyin tərəfdarları da vardı. Deyirdi ki, nəyə gedək ki, məsələ aydındır. Getməyin tərəfdarları da vardı, məsələn, mən. Yox, gedək, orada sözümüzü deyək. Lap sözümüz keçməsə də, həm deməli, özəl söhbətlərdə, həm də açıq bəyanatlarda mövqeyimizi bildirək. Yekunda getmək qərarı verildi. Və mən necə bilirəm ki, doğru qərardır. Və biz getdik, orada biz elə gələn kimi, bilirsiniz ki, bir həftəlik səfər olurdu həmişə AŞPA nümayəndə heyətinin. Amma birinci gün artıq bu layihə çıxmışdı, yəni biz artıq gördük o layihəni və gördük ki, yenə
Orada indi insan hakları məsələsi aydındır, amma orada açıq əsas o böhtan hissəsi var ki, Azərbaycan dağlıq, özü Dağlıq Qarabağ ifadəsində yazırlar. Bu yeri gəlmişkən qərəzin daha bir nümunəsi. Hə. Halbuki bu çox xırda bir məsələ sayıla bilərdi. Azərbaycan da dəfələrlə deyil, belə bir ötən ildən başbada hələ Laçın koridoru ilə bağlı qətnamədə də yazmışdılar Nagorni Qarabağ. Biz dəfələrlə demişik ki, yoxdur belə bir ərazi bir vahidi. Ki, düşünün, bax, bu hər ölkənin öz suveren haqqıdır. Özü də bundan o yanası nə var ki, bu xırda bir şeydir. Hər ölkə öz ərazisini daxildə istədiyi kimi bölə bilər. Və o bölgələrin adlandırılması da yenə ölkənin suveren haqqıdır. İndi düşünün, siz jurnalist olaraq ölkələrin biri öz vilayətinin adını dəyişsə, siz yeni adından deyəcəksiniz, elə mi? Uzaq başı xatırladarsınız ki, keçmiş filan adlı vilayət. Bir müddət xatırladarsınız ki, o ad otursun. Biz dəfələrlə demişik ki, bu Dağlıq Qarabağ yoxdur. Bu bizim iç işimizdir. Bizim müzakirə olunması bir şeydir. Siz bizim suveren qərarımıza hürmət etmirsinizsə, başqa məsələlərə necə saygılı yanaşacaqsınız? Yox götürüb inatkarcasına Nagorni Qarabağ yazırdılar. Yaxşı yadıma düşdü. Yəni, o belə, artıq bir o belə, artıq qərəzi çox aydın göstərir. Biz görəndə ki, artıq ora o insan haqları falan belə-belə biraz samballı görünsün deyə, biraz mətin bir daha böyük olsun deyə yazıblar. Hər bu ki, əsas niyyət heç də o deyildi. Oktyabrda o qətnamədə yazdıqları kimi əsas niyyət buydu. Hə, bizim getməklə bağlı dediyim kimi, bizi açığı deməzdim ki, ümidləndirən, amma ən azı insan hər zaman yaxşılığa doğru düşünür də. Xatırlayırsınız da, Avropa Şurasının baş katibi gəlmişdi Azərbaycana. Prezidentlə də görüşmüşdü. Özdə bu xeyli yaxşı da görüş oldu, nəticələri də və onun sonraki açıqlamaları da. Yəni, haradasa görünür, kiçik də olsa ümid vardı ki, yəni baş katibi bu səfərindən sonra yəqin ki, bu hoqqabıl çıxarılmazdı. Amma biz ora gələndə gördük ki, yox, Aşbada o solçu qrup ki var, sosialistlər, onlar tamam başqa bir oyun qurmuşdular, kənardan da idarə olduqlarını düşünməyə əsaslar var. Və çox inatkarcasına, hətta mən deyərdim ki, biraz hətta həyasızcasına bu məsələni, bu qərarı verilməsinə çalışdılar və ondan yekunda nail oldular. Bizə də qaldı nə? Biz o iclasda iştirak etsəydik, misal üçün. Biz çünki bir neçə saat öncə bəyanat verdik və çıxdıq binadan və ümumiyyətçi biletlərimizi də dəyişdik, qayıtdıq bir neçə gün öncədən. Orada da məsələn düşünülə bilərdi ki, məsələn, iclasa qatılsaydıq mı yaxşı olardı. Bu məsələdə əgər getib-getməməklə bağlı fikirlər bölünmüşdü, amma iclasa qatılmamaqla bağlı heç fikir bölgüsü olmadı. Biz hamımız yekdilliklə bir qərara gəldi ki, iclasa heç getməyək. Çünki artıq təcrübəmiz var. Azərbaycanla bağlı, Azərbaycan maraqları ilə bağlı, Azərbaycan-Ermənistan kontekstində Azərbaycan deputatlarına söz vermirdilər. Necə yəni? Qadağa yoxdur. Orada senzura çox maraqlı, incə işləyir. Məsələn, çox adam yazılır və Azərbaycandan olan, məsələn, mən dəfələrindən başqa da həmkarlarımız, siyahının axırında adlarımız gedir, çıxışçıların. O da hər çıxışa 3 dəqiqə saysan, saat yarım vaxt verilir, uzaq başı 30 nəfər danışa bilir. Bizi də yazırlar 40-cı, 50-ci filan siyah. Uzaq başı nümayəndə heyətinin rəhbərinə söz verilirdi. Bizim nümayəndə heyətinin rəhbərinə, bir nəfər də Ermənistandan nümayəndə heyətinin rəhbərinə. Və bizə də deyirlər ki, paritet var da, biri sizdən danışdı, biri onlardan. Halbuki, o paritet o deyil, yaxşı, biri Ermənistandan, biri Azərbaycan danışdı, amma yerdə qalan danışanlar hamısı ermənilərin tərəfində danışdıq. Bu, Fransadan, Almanyadan, İrlanddan olanlar, özəlliklə sosialist fraksiyasında. Bunun harası paritet oldu? Sən nominal olaraq bir erməni, bir Azərbaycan deputatına söz verməklə işi bitirmiş sayırsansə, axı mövzu açılmamış qaldı. Bütün digər güya bizə aid olmayan və bizə bu mövzuda neytral, yaxud ən azı bir tərəf də olmasa, heç olmasa balanslı çıxış etməli olandan hamısı açıq aşkar erməni tərəfini tuturdu. Ona görə biz düşündük ki, biz qatılsaq, bunu təbii ki, biləcəklər. Halbuki biz çıxışa yazılmışdıq. Öncədən yazılırsan da çıxışlara. Siyahı verilir, katiblikdə siyahı tutulur. Özəcə, maraqlı bir şey oldu. Bizim qatılmamağımızı biləndən sonra
Biz sonra baxdıq və xeyli özümüzdə, öz aramızda güldük. Siyahı təşkil edildi, təklif ediblər, tərtib ediblər. Cəmi 9 nəfər yazılmışdı, onun 5-i biz Azərbaycandan. Demək biləndən ki, Azərbaycandan heç kəs qatılmayacaq, bizim hamımızın adını yazdılar önə. Başqalarına deyilər, siz yazılmayın çıxışa. Amma biz oraya gəlsəydik, xeyli adam yazılacaqdı, biz qalacaqdıq siyahının arxasında, axırında. Bizə söz çatmayacaqdı, havadan da statistik gibi oturacaqdıq. Qəbul olduqdan sonra bir əldə çalacaqdılar. Çünki oktyabrda qətnama qəbul oldu, bu sosialistlər hamısı elə əl çaldılar ki, elə bil, nəsə bir sevinçli bir hal verib bunların həyatlar. Ondan görə biz düşündük ki, belə səhnəni şahidi, iştirakçısı olmamaq üçün daha təsirli olar ki, biz medianın qarşısında, Aşpanın binasında, orada gördüyünüz o xüsusi elanlar üçün, bəyanlar üçün bir yeri ayırıblar orada. Bütün nümayəndə heyəti orada düzüldük, o bəyanat oxundu və o, sizə deyim, o, təsirli oldu. Çünki hətta Nazirlər Komitəsinin tərkibində o, olanlar, o səfirlər səviyyəsində onların belə xeyli narazılığı oldu Aşpanın bu qərarına. Fikir verirsiniz, hətta o Aşpanın qərarından... Yəni, demək olar ki, bizim nümayəndə heyətimizin adımı gözlənilməz oldu onlar üçün. Ya, güman ki, hə, güman ki. Çünki biz bunu öncədən elan etmədik. Biz bunu hazırladıq və axıra qədər gizli saxladıq. Yalnız tədbirin başlamasında yarım saat qalmış, orada jurnalistlər oluruq həmişə. Bəli. Jurnalistlər deyildi ki, belə bir açıqlama olacaq, maraqlıdırsa gəlin. Və orada gəldilər bir xeyli. Frans 24-də qədər orada, ham oradaydı. Və dediyim kimi, o səfirlər səviyyəsindəki o nazirlər komitəsində onlar təmsil olunurlar. Onlardan narazılıq bildirənlər oldu ki, bu çox gərəksiz və ziyallı qərardır. Aşpa burada dağdıcı rol oynadı. Sosialistlər özəlliklə dediyim kimi. Daha sonra sizə deyim, baxın, Aşpa rəhbərliyi deyirsiniz, bax, Aşpanın prezidenti var. Aşpanın baş katibi var. Bir də ayrıca Avropa Şurasının baş katibi var. Normalda önəmli qərar verilində onlar sosial şəbəkələrdə paylaşım edirlər. Fikir verirsinizsə, bununla bağlı heç bir rəsmini paylaşımı olmadı. Ən çox elə hər an açsan Şuvabi danışır orada. Yəni, bu belə baxanda çox önəmli bir qərar. Nümayəndə heyətinin. Məsələn, Rusiya ilə bağlı bu sayaq qərar verəndə hamı dəfələrlə gün ərzində açıqlamalar, bəyanatlar, video yaxud sosial şəbəkələrdə postlar. Burada çox sönük, burada heç yox. Çünki gərəksiz bir qərardır. Avropa Şurasının özü üçün ziyanlı bir qərardır. Onun üzvünün açıq-aşkar təkləndiyini bildirən bir qərardır. Hətta Şvabı çıxışında Avropa Şurasında 45 dövlətinin olduğunu söylədi. Halbuki 46-dır. Yəni, adam öz ağlında artıq Azərbaycan sanki silibmiş kimi danışıb. Yəni, görüntü... Bir tək görüntü yox, isin mətbəxi də budur, yəni biləsiz. Erkməm, cəmiyyətdə də bugün çox müzakirə olunur bu məsələ. Kimisi deyir ki, Avropa təşkilatlarından uzaqlaşmaq lazımdır. Kimisi deyir ki, yox, Avropa təşkilatları bizə lazımdır. Siz bir siyasətçi kimi, millət vəkili kimi, eləcə də Aşpada Azərbaycan nümayəndə heyətinin üzvü olan bir şəxs kimi necə düşünürsünüz? Avropa təşkilatları ilə əməkdaşlıq Azərbaycana lazımdırmı? Əlbəttə lazımdır. Ya, uzaqlaşmaq, qapanmaq qətiyyən olmaz. Onda bu siyasət olmadı ki, yəni. Küsmək olmaz. Sadəcə olaraq elə məsələlər var ki, həqiqətən, çünki bizə açıq-aşkar şantaj eləməyə girişdilər. Düşünün, bu, əgər bu dərəcədə onlar üçün prinsipial mövzu olsaydı, məsələ olsaydı, bu təklifi bizə verməzdilər. Amma bizə nə dedilər? Ən son bir gün qalmışa qədər bizə deyirdilər ki, siz ATƏT-i dəvət eləmişsiniz seçkilərə müşahidə. Aşpanı yox. Aşpanı çağırın, bu qərarı geri çəkək. Yəni, bu nədir? Bu şantajdır da. Bu, onda belə çıxır ki, bu prinsipial məsələ, deyil sizin üçün. Yəni, siz burada sadəcə bir səhnə qurmuşsunuz. Halbuki yeganə bunların dərdi prezident seçkilinə çağırılmamaqdır. Biz də onları izah eləməyə çalışdıq ki, sizin normalda çağırılacaqdınız. Sizin çağırılmamağınız səbəbi oktyabrda qəbul etdiyiniz o böhtan dolu qətnamədir. Azərbaycanın etnik təmizləmələrdə suçladınız faktiki olaraq. Başqa yoxsa, yenə ki, ATƏT təcrübəli bir qurumdur, seçkilərdə ixtisaslaşıb, gəlir 3 aydan əvvəl oturur, həmişə də tənqid rəy verir. ATƏT
Öyle diyor ki, adet biz həmişə tərifləyir deyə xoşumuza gəlir, biz onu çağırmışıq. Yox. Aşpa da gələrdi. Nə var onsuz da çox kiçik bir heyətlə gəlirlər. Seçkilər bir həftə ya bir neçə gün qalmış. Sonra da ancaq siyasi bəyanat verirlər. Abhamanı görüb nəsə deyirlər, amma ATƏT faktlarla hesabat verir. Yəni ATƏT-i çağırmışıqsa, sizi də çağıracaqdı. Sizin çağırmamanın səbəbi Azərbaycana qarşı çox açıq və qərəzli mövqeyiniz oldu. Bunu qəbul eləmədilər və axırda bununla nəticələndi. Erkan, siz deyirsiniz ki, əlbəttə ki, Azərbaycana Avropa təşkilatlarıyla əməkdaşlıq lazımdır. Bəs bundan sonra necə olacağını görürsünüz? Yəni, hansı addımlar atılmalıdır ki, münasibətlər lap qırılma nöqtəsindən gəlməsin? Məsələn, münasibətlər qırılmayıb əvvəla, çünki belə dramatikləşdirməyə də gərək yoxdur. Hə, indi AŞP Avropa Şurasının yalnız bir qurumudur. Avropa Şurasında orada çoxlu çeşidli qurumlar var. Avropa İnsan Hakları Məhkəməsi var, Venesiya Komissiyası var, Yerli Özünə Dətmə Şurası var. Bir çox belə sonra işgəncələrlə bağlı komitə var, SPT-i. Azərbaycan orada həmişə çox fəal və faydalı əməkdaşlıq edir. Bundan sonra dedik ki, Azərbaycan orada qalır. Bir dənə bu AŞP-dır, siyasi qurumdur. Onlar da belə qərar verdilər. Çünki Avropa İttifaqından da Josep Borrell hədələr səsləndir. Avropa İttifaqı biraz başqa, biz oranın üzvü deyilik. Ona görə açıq onların nə dedikləri, nə qərar verdikləri, bizə ümumiyyətcə heç bir adiyyət yoxdur. Özləri üçün deyirlər, özləri üçün yazırlar. Hətta Avropa Komissiyası, Avropa Birliyinin icra orqanında, heç onlar üçün bu icbari deyil, Avropa Parlamentinin qəbul etdiyi qərarlar. Məsələn, deyirlər, sanksiyaya çağıraq, Azərbaycandan qaz almayaq. Ursula von der Leyen gəlir bizim prezidentdən, qaz təchizatı ilə bağlı uzun müddətli anlaşma imzalayır. Onlar da orada deyir ki, sanksiyaya. Yəni, tamamilə rabitəsiz bir iş qurublar orada. O ki, Avropa Birliyi, indi xəbər çıxdı ki, yəni ki, gördünüz, Trans-Xəzər layihəsi üçün 10 milyard avro pul ayrılır. Yəni, o iş gedir, o iş davam edir, strateji əməkdaşlıq var. Avropa Parlamenti və Borrell falan onların danışıqlarını əhəmiyyəti yoxdur. O ki, biz üç oranın üzvü dedik. Avropa Şurası başqa, biz oranın üzvü, yüzlü haqqı ödəyirik. Bu qədər iş görülür burada. Vətəndaşlarımız faydalanır. Avropa İnsan Haqları Məhkəməsi var. Gedirlər, orada haqlarını müdafiə edirlər. AŞP-nin indi bu qərarı yazılışına görə şərtidir. Cəmi bir illikdir. Bir ildən sonra bir daha onsuz da bu il bizim yeni parlament seçkilərimiz olacaq. İndi hər kim seçiləcəksə və yeni nümayəndə heyətini hər kim seçiləcəksə, onlar yenidən gedəcəklər gələnin ora. Erkin bəyəm, təəssüf ki, proqramımız sona çatdı. Çox maraqlı söhbətiniz gedirdi. Çox sağ olun, təşəkkür edirəm. Siz də sağ olun. İstəyir tamışaçılar, Diqqət Mərkəzinin qonağı Azərbaycanın Avropa Şurası Parlament Assambleyasında nümayəndə heyətinin üzvü millət vəkili Erkin Qədirli idi. Bizə baxdığınız üçün təşəkkürlər.